Buraxılışımız davam edir. Dövlət Miqrasiya Xidməti Qusarda maarifləndirmə tədbiri keçirib. Həmçinin rayonda səyyar xidməti göstərilib. Miqrasiya sahəsindəki yeniliklərlə bağlı təşkil olunan tədbirdə bildirildi ki, Dövlət Miqrasiya Xidmətinin fəaliyyətində ictimaiyyətin maarifləndirilməsi xüsusi yer tutur. Dövlət Miqrasiya Xidməti tərəfindən insan və vətəndaş hüquq və azadlıqlarına hörmət, qanunçuluq və humanizm prinsipləri əsas götürülməklə lazımi tədbirlər uğurla həyata keçirilir. Görüşdə vətəndaşsızlıq hallarının aradan qaldırılması istiqamətində görülən işlər, regionlarda keçirilən çoxsaylı tədbirlərin konkret nəticələrindən danışıldı. Təhsil ocaqları və yerli icra strukturları rəhbərlərinin nəzərlərinə çatdırıldı ki, ölkədə müvəqqəti və ya daimi yaşamaq üçün əsas verən sənədləri olmayan əcnəbi şagirdlərin müvafiq sənədləşmə işləri ilə bağlı Dövlət Miqrasiya Xidmətinə müraciətlərinin tezləşdirilməsi üçün köməklik göstərsinlər. Həmçinin bu il martın 1-dən qüvvəyə minmiş yeni inzibati xətalar məcəlləsindəki yeniliklər haqqında da izah edici söhbət aparıldı, suallar cavablandırıldı. Sonra səyyar xidmət göstərildi. Səyyar xidmətinin imkanlarından müraciət edən 135-dən çox şəxs istifadə etdi. Onlardan 26-sından vətəndaşlıq mənsubiyyətinin müəyyənləşdirilməsi, əcnəbi və ya vətəndaşlığı olmayan 4 nəfərdən isə müvəqqəti yaşama icazələrinin verilməsi ilə bağlı sənədlər qəbul olundu. Biz Rusiyadan gəlmişik. Qusar şəhərində yaşayırıq. Oğlum məktəblidir. Onun üçün vəsiqə almalıyıq. Təşəkkürümüzü bildirirəm ki, onlar bizim şəhərə gəlib bizə xidmət göstərirlər. Çox sağ olun. Vətəndaşların müəyyən xidməti xarici vətəndaşların deyək ki, miqrasiya xidməti ilə bağlı məsələlər həllənmək üçün bizim qonaqlarımızdır. Bu məsələni mən çox müsbət hal kimi qəbul edirəm. Öz təşəkkürümüzü təhvimizi bildirir ki, işimizi çox-çox asanlaşdırdı. Səyyar xidmət zamanı 21 şəxsə Azərbaycanda müvəqqəti yaşamaq üçün icazə vəsiqələri, 54 nəfərə vətəndaşlıq mənsubiyyətinin müəyyən olması ilə bağlı arayışlar verildi. Səidə İntizar qızı, Xəbərlər.